Bizim kəndimizdə Ləhçıplaq kəndi Göyçayın ərazisinə görə ən böyük kəndidir. 2015-ci ildə qaz durbaları gəldi, qaz çəkilişindən bunlar məşğul olmağa başladılar. Təxminən bir aya yaxın kətdə işlədilər. Əgər həmin iş tempi ilə davam eləsəydi iş, yenə yəni ki, kəndində qazlaşdırılmış olardı. Kəndə girəndə hər tərəf qaz durbasıdır. Yolun hər iki tərəfi də qaz durbaları ilə yəni çəkilib. Devalvasiya görə alınan material almağa pul ödənmişdi, qalan material almağa pul çatılmadı, ona görə də iş qaldı. Qaz durbaları var, 2 ildir, ancaq içində qaz yoxdur. İndi bir il güya, bu il olmalıdır. Nə deyirlər, belə yerdə deyirlərsə, yalansa da gerçək olsun. Valla, demək olar ki, kənddə tək-tük adam olar ki, onun evində bu balondan istifadə olunmasın. Bizdə müəllimələr hamısının evində var. Hamısında elə 2 dənədir, özlərin dərdindən ki, yəni işdən gəlirlər, təcili onu lazımdır ki, yeməyə hazırlasınlar, qızdırsınlar, ona görə hamının evində var. Amma indi tutaq ki, təzə ev qurublar, təzə yerə köçüblər, təzə binə deyirlər də bizdə. O təzə binə quranların ola bilsin ki, evində olmaz, onlar balaca biz topu deyirik. O qazdan istifadə edirlər, o lap balacadır, həftəlikdir. Əlbəttə ki, ağırdır. Bir var odunla işləyirsən, bir də var rahatca gəlib burada qaz alışdır, iş görəsən. İrmiç ildir ki, bizim kətdə qaz yoxdur. Bizim qazımız yoxdur. Bunun hamı bilir ki, qaz yoxdur. Yaxşı, qazımız yoxdur, biz qışdan nə ilə çıxmalıyıq? Meşədən odun gətirəndə tutulur. Heç qapından da odun ağaç kəsə bilmərsən. Yaxşı, biz onda qışdan nə ilə çıxmalıyıq? Bu, Azərbaycan dövlətinin konstitusiyanın 12-ci maddəsinə görə Azərbaycan dövlətinin ali məqsədi Azərbaycan əhalisinin yüksək həyat səviyyəsini təmin etməkdir. Hökumət eləsin də bunu. Yaxşı, qaz yoxdur. Çünki işığa bir şey verin ki, bu isitmə kimi bundan istifadə edə bilək, evləri qızdıra bilək. Yoxsa biz də insanıq, biz də yaşamaq istəyirik. Tə beləncəsinə olmaz axı. Bura Azərbaycandır. Neft və qaz ölkəsi. Azərbaycan iri beynəlxalq qaz layihələri həyata keçirir. Bununla belə, ölkənin həm iri şəhərlərində, həm də regionlarda təbii qazın təminatı ilə bağlı problemlər qalmaqdadır. Rəsmi şəxslər bildirirlər ki, ölkənin 92% qazlaşdırılıb, lakin regionlarda kəndlərin xeyli hissəsində hələ təbii qaz yoxdur. Başqa bir tərəfdən, hansısa yaşayış məntəqəsində qaz xəttinin çəkilməsi hələ orada əhalinin qazla təmin olunması anlamına gəlmir. Bir neçə il bundan qabaq Azərbaycanda qazlaşma demək olar 100% çatırdı. Nətər oldu, birdən düşdü aşağı. Harada ki, icra hakimiyyəti, bələdiyyə öz yerindədir. Onlar axıra çatdırır məsələni, məsələ qaldırır hökumətin qarşısında, maliyyə vəsaiti alır, Şuşa xəttlərini çəkir. Manatın devalvasiyasından bir il sonra hökumət əhaliyə satılan qazın qiymətində artıma getdi. 2017-ci ildən əhali müəyyən limitdən sonra qazın hər kub metrinə 2 qat pul ödəməyə başladı. Dövlət Neft şirkəti bu artımı təbii qaz təchizatında keyfiyyətli xidmətin və qənaətin artırılması ilə əsaslandırırdı. Bəzi iqtisadçılar, bəzi baş bilənlər bölgünü düzgün aparmır və qiymətin artırmasında əhali üçün əsaslandırmırlar. Nəyə görə artmalıdır qiymət? Nəyə görə norma qoymalıdır? Əgər bunu qənaət üçün qoyursansa, onsuz da smart kartla da cəmaat qənaət eləyəcək ki, çox pul verməsin. İndi onun qiymətini qaldırıb 20 qəpiyinə eləməklə istehlakçıya nə üçün hüququnu pozuq ona ziyan olursan? 2016-cı ildə ölkədə 17,5 milyard kub metr qaz istehlak olunub ki, bu da 2015-ci ildə müqayisədə 2,7% azalma deməkdir. Statistik məlumatlar ölkədə təbii qazdan istifadənin azaldığını göstərir. İstehlakın aşağı düşməsi, qazın norma ilə əhaliyə verilməsi ilə əlaqədar, sıx əlaqədar. Məsələn, mənim evdə bir dənə kombim var, bir dörd gözlü peçim, bir də su qızdırıcı.
1700 kub metr mənə bir aya ancaq çatır. Bir aydan sonra mən ya qazdan imtina eləməliyəm, ya da ki, mənim pensiyamı ona ödəməyə 20 qəpikdən imkan verir. Oduncağa keçməliyəm. Oduncağa keçəndə mənim kimi 100 adam, 1000 adam, 2000 adam, 10 min adam belə bir hərəkət edirsə, onda onların il boyu istifadə elədiyi qaz qalır istehlakdan qıraqda. Təbii qaz təminatı ilə bağlı digər problem əhaliyə verilən qazın miqdarı ilə bağlıdır. Belə ki, soyuq aylarda, xüsusən oktyabr, noyabr aylarından başlayaraq evlərə qaz zəif gəlir və sutka ərzində kəsintilərlə müşahidə olunur. Çünki qış aylarında həm qaz hasilatından problemlər baş verə bilər, azalda bilər və s. Və o zaman daha çox özlərinə qaz lazım olduğuna görə onlar məcburən şəbəkəyə daha az qaz göndərirlər, əmtəlik qaz daha az göndərirlər. Bu əmtəlik qazın bölüşdürülməsində isə qeyd etdim ki, birinci prioritet olardı ixracdır. İxracın həyata keçirilməsindən sonra yalnız yerli əhaliyə qaz çatdırılır. O isə az olur, həcmi azdır. Misal üçün, iyunda ola bilər, həddən artıq çoxdur. Amma ondan sonra dekabrda az olur. Dekabrda az olduğuna görə onlar artıq keçən ildən, yalnız keçən ildən başlayıb, idxal etməyə başlayıblar qazı. Ki, İrandan biz, faksiyon olaraq, biz qaz ölkəsi olaraq, biz eyni zamanda həm ixrac edirik, həm idxal edirik. Özümüz üçün idxal edirik, amma qalanlar üçün ixrac edirik. Qazın ixracatına xüsusi önəm verən hökumət bununla ölkəyə daha çox xarici valyuta cəlb etmək istəyir. Azərbaycan 2016-cı ildə 8,9 milyard kub metr təbii qaz ixrac edib. Bu da əvvəlki illə müqayisədə 10,7% artım deməkdir. 2017-ci ilin sonuna kimi bu artımın 15%-ə çatacağı gözlənilir. SOCAR və digər qurumlar üçün vacib olan nədir? İxracatdır. Çünki oradan valyuta gəlir, oradan gəlir və s. Yerli əhaliyə satılan qaz isə daha ucuz başa gələ bilər, ola bilər və ona görə oradan valyut əldə etməyənə görə gəlir edir. Onlar üçün prioritet kimi ixracı təmin etmək. İkinci prioritet kimi əhali düşür. Ona görə onlar idxala başlayırlar. Amma əsas ixracdır. Onlar üçün vacib ixracdır. Ona görə biz deyə bilərik ki, qazlaşdırma da dayanıb, çünki daha çox bölgə daha çox qaz tələb edəcək nisbətdə və eyni zamanda effektivliyin artırılığında onlar əsas yönəlimdə effektivliyin artırılmasına. Qazın çatdırılmasında effektivliyin artırılmasına. Yəni ki, o tərəfdən istəyirlər ki, qalan əhalidə sərfiyyətli faktiki olaraq azaltsın. Bütün bu danışılanlar fonunda problemin özəyi ortaya çıxır. Azərbaycan qaz ixracatını artırandan ölkə daxilində qaz böyük problemə çevrilib. Son illərdə neftin ucuzlaşması, ardınca manatın devalvasiyasından sonra ölkəyə xarici valyuta lazım idi. Buna görə də hökumət istehsal olunan qazın böyük hissəsini ixracata yönləndirdi. Ölkə daxilində yaranan qaz boşluğunu İrandan idxal etməklə doldurmağa başlayanda 2016-cı ilin sentyabr ayı idi. Bunun baha başa gəldiyini görən dövlət neft şirkəti yaranan zərəri əhalinin hesabına ödəməyə qərarı aldı. Yəni 2 ay sonra qaz 8 qəpik bahalaşdı. Sosial kəsimin ciddi narazılığından sonra qiymət eyni saxlanıldı. Lakin müəyyən limitə qədər. Artıq 2017-ci ildən tez aşıla biləcək illik 1700 kub metr limitini keçən hər ailə qazın 1 kub metr üçün 20 qəpik pul ödəyir. Beləliklə, ixracatdan gələn milyardların səfasını hələ ki görə bilməyən vətəndaş, əksinə, ixracata görə yaranan problemlərin cəfasını çəkir. İndiki zaman Azərbaycan Avropanın deyirlər ki, enerji təhlükəsizliyində mühüm həlqədir. Azərbaycan heç olmasa özünün enerjiyə olan tələbatını təmin eləsin öz əhalisinin. Siyazəndə də o gün göstərirlər qazı yoxdur. Bakının ətraf kəndlərində də qazı yoxdur. Bilməm, hökumət nə istəyir? İstəyir yəqin ki, biz otaqlarımızı təzəklə qızdıraq.